1857-ci ildə ABŞ sahillərində batan SS Central gəmisi ilə bağlı araşdırmalar davam edir. Kanal As xəbər verir ki, axtarışlar zamanı olduqca maraqlı hal yaşanıb. Məlumata görə dalğıcılar xeyli sayda qızıl zinət əşyaları və fotolar tapıblar. Maraqlısı budur ki, fotolar aydın seçilir. Qeyd edək ki, 165 il əvvəl batan gəmidə hadisə zamanı 425 nəfərin olduğu güman edilir. Gəmidə həmçinin 21 ton qızıl pul və digər xəzinələr olub. Gəminin batmasına qasırğa səbəb olub.